Salam, ardaqınız xeyirli olsun. Məsə hazırda Ağraz marketə yaxın, məktəbə yaxın bir ərazidə, yəni məktəbdən bir 100 metr aralı məsafədə qarajlı 3 otaqlı həyət evi satışdadır. Göründü ki, bax bu evlərin ikisi eyni layihədədir. Bunlardan birini yalnız çəkib təqdim edirəm. Evin üst görünüşüdür. Hündür bir geniş bir qaraşı var. Yəni rahatlıqla 2 maşın yerləşə bilən qaraşı və belə bir geniş həyəti də var ki, həyətinə də 2-3 maşın rahatlıqla yerləşər. Qaz, su, işıq daimidir. Kombi sistemi hər bir otağa çəkilibdir. Kombi üçün yer, aparat üçün yer bax burada qoyulubdur. Kombi burada qoyulacaq. Qaz xətti çəkilib. Və bu evin alt hissəsində qarajdan əlavə bax belə bir boş yer saxlanılıbdır. Göründüyün kimi beton kəmərlidir. Burada yay mətbəxi, hamam otağı, yaratmaq olar və bir otaq canı burada yere saxlanılıb. Februarda otaq kimi də istifadə etmək mümkündür. Burdan isə garaja keçid. Bura isə garajı. Yəni evin aşağı hissəsi, yəni bu qaydada divarlara mala vurulub. Yəni alıcı artıq özü nəzər istəsə, o yerdə istifadə edə bilər. Siz evə daxil olaq. Gəldik evin həyətini göstərirəm və burdan bax bu yoldan 100 metrə qabağa məktəbdir. Yəni sağdan da, soldan da məktəbə yolu var. Evə daxil olar. Evə daxil olduqda belə bir geniş dəhlizi, hər bir otağın qapıları dəhlizə açılır və elinizdən sağ tərəfdə belə mətbəx yerləşir. Qeyd etdim, kimi qaz, su, işıq daimidir. Döşəməsi laminatdır. Ev 3 otaqdan ibarətdir. Yuxarıda 2-ci mərtəbədə Bura zall otağıdır. Otaqların hər biri işıqlıdır, gün işığı düşür. Kombi istən qeyd etdim kimi hər otağa çəkilib, karniz 600 yer pəncərlər üstündə saxlanılıbdır. Və iki yataq otağı. Bir yataq otağı. Ev görünən kimi tam təmirli vəziyyətdədir, artıq təmir işləri başa çatıb, səhət qaydasındadır. Bura ikinci bir yataq otağı, yəni üçüncü otaq. Sənəd qaydasında da çıxarış mürkəbdir. Notarial kontorda alıq satqıya gediləcək və birbaşa alıcın adına açılacaqdır. Bura isə tamamı xadəmətla kafedir. Aksessuarlar alıcı və satıcı arasında razılışmağa əsasında qoyula bilər. Bu ev haqqında əlavə məlumat almaq isteyenlər aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb daha ətraflı dolğu məlumat əldə edə bilərsiniz. Hər kimə Allah salih xeyrini versin.